Herkese selam, kanalımın değerli izleyicileri, kanalıma hoş gelmişsiniz. Yeni bir video ile karşınızdayım. Bir neçə gün bundan əvvəl verilişlərin birində Şəhrir Əbilov Aksana ilə 4 ildir evli olduğunu və Osman adında oğulları olduğunu açıqlamışdı. Bir çoxları bu xəbərə təəccüblənmişdi, bir çoxları inanmamışdı. Və Şəhrir Əbilov Instagram hesabında Aksana ilə romantik yeni bir videosunu paylaşıb, videonu sizlərə təqdim edirəm. Ümid edirəm ki, bəyənəcəksiniz. Bir çox izləyicilər isə bunun sadəcə reklam olduğunu söylədilər, bildirdilər. Hələlik məndən bu qədər. Videomu bəyənməyi, kanalıma abunə olub dəstəkləməyi unutmayın. Sağ olun.